Bir tane drift. Salam YouTube. İzlediğiniz keyfine sağlığınız, efendiniz. Teşekkür edilen videoları izlediğiniz için, beğendiğiniz için, abone olduğunuz için, her bir şey için teşekkür edilen. Sen kimsen oğlum? Öz başına alıp söhbet edelim biz burada. Terbiyes. Her neyse. Kaldığımız yerden devam edelim. Bugünleri 36 kuzan seçeceği mandarin ya da mandarin adlarını de bilmirəm. Onun videosunu seçeceği inşallah. Buna bak. Buna bak. Ne baksın? Ne bakın? Ne bakın? Yamuk fönlü ne bakın? Ha. İndi gedək videonun davamını çəkək. İndi isə gedək. Ha, gəldik bura deməli. Dedim buradan da bir dənə baxarsınız bayrağa, qrafika. Təzə yükləmişəm. Neçə vaxta da bu videonu çəkmək istəyirəm. Rahat bir həftə yaxın. Çəkə bilmirəm. Səbəbi sən demə qrafikan yüklənməymiş. Onu gözləyirəmmişmiş. Amma özümü də xəbərim yox imişmiş. Mişmişmiş de boş. Neysə. 36 bir dənə kuzan seçirik. Gördüyünüz bunu tez bir zamanda eləyəcəm. Mandali. Allah. Ela. Getdim. Gəlirəm. İzzə saniyə ilə siz bir göz qırpımında bunu görəcəksiniz. 2 3 Aha. Necədir? Məncə bomba kimi deyil. Adınızı da yazdıq nömrə yerinə. Super. Sizdən bir dənə görüşünə də baxırıq. Eş super. İndi sürmək olar. Polnu. Bakıya gedək Bakıda sürək. Teleport olaq, oradan davam edəyərik. Hə, uşaqlar, Bakıya teleport olduq. Aznef dairəsində bu günləri bu videoda maşınla driftlər falan edəcəyik. İstəkər ayarını falan verərik, biraz maraqlı olar. Başqa maşınlar da istəyirsinizsə rəylərdə bildirin, növbəti videolarda ondan eləyək. İki maşın var ağlımda, amma siz yenə də yazın ki, ölkədə onu önə çəkdim, daha maraqlı gəldi. Getdik. Hökumət evinin yeni qalarçısına gedək. Ölən yaxşısıdır. Nə inirsən, qaqaş? Nə inirsən? Qrafiklər çox peçatlı. Surprise. Uff. Sana vardı. Bir tane drift'e bakarsınız. Bir tane drift'e bakarsınız. Bir tane dayan olması. Bir tane dayan olması. Aha. Sağ salamat geldi. Bir tane drift. Matı, matı. Ben gecəyə qabaqda bir yerində buk sabahdasın qaqaş. Yerində buradan sonra ola ola hara getdi. Ola ola. Əzilməni də bağlamışam bu arada deyim. Ona görə əzilmir, əzilmə də var. Yəni çox realistikdir. Aa, Fəqan. Səni yanasan, Fəqan. Hayır mənim əziyyətimə Elşad. Hayır mənim əziyyətimə. İmkan versələr sürə biləcək. Özü da. Özü necə pizza atdım. Bir dənə təkər elə baxın. Bir dənə yerdən bu görüntü. Necədir? Aha, təkərləri partladı. Nəsə. Gedirmi? Sən öl gedir. Uy, dəli. Gedir. Onu bir dənə tez düzəldək. Sağ olun, öpürəm qaqa.
Hörmətli olasın. Başım bir dənə gəzəyə qaqaş. Uşaqlarla sürbəyə. Yəni görə ara ata bilərik. Oğlu nə yiyir? İkisi açıb da. Mənə canımla əlləşirəm. Ola çatan ha. Uşağını yanasın. Aha, oba. Aha, getdi, girdi. Buradan gedək gizlicə. Geçsin, xəbər olmadan. Burada yanaşı. Bakı Dura Hakimiyyətinin yanına. Çər şəhər tərəfə. Buradakı həmin patlama bilməsidir. Ola, ola, ola. Ay, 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 ay. Buradan da siz görün də. Burada çər şəhər. Yaşşay bir dənə diriyib. Əslində mən heç nə də eləmədim. Dedək. Profikler çok lezzetli bir yerde olur. Neyi görürüm diye biraz. Ve grafiksiz oluyordu. Ama grafikler çok güzel. Surprise. Bu arada Allah. Orijinal GTA 5'i olanlar. Bu oyunu oynamak isteyenler. YouTube'da bu videonu da yükləsəm, yaxud da bu video olmasa da bir də 3-cü ya 4-cü video olacaq. 4-cü ya 5-ci video ola bilər. Əksinə. Ha. O birdən girib yükləyə bilərsiniz. Girib oradan yükləyərsiniz. Oynayarsınız. Yəni o videoda göstərmişəm hardan necə yükləmək olar bu modu. Serverdir, onlayndır. Bütün burada gördüyünüz şəxslər hər biri onlayndır. Ola, uff, qaqaş, dəymədi. Necədir? Bomba kimi çox ləzətdir. Bir dənə biraz içsən sürə bilir. Ola, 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 ola. Yaşay, pink tüslü ilə. Necədir, necədir, necədir? Ona dəyməlidir mənə. Mütləq şəkildə dəyməlidir. Dəyməli şükür. 60'dan necəsən? Ooo. Nə idi ola? Yarışırsınız. Əmin olur, mən də yarışım demir. Nə olar, mən də yarışım demir. Nə olar, mən də yarışım demir. Mən də yarışım demir. Ne olur lan ben de yersin deme, ne olur lan ben de yersin. Getti ye. Sakma... Mən saxlama olar, qaqaş. Ooo, gözlər kimi. Necədir, of. Ooo, bir dənə altın qoyma. Ay. Nə qədir biləsən Heyf, getdi, nəsə Bakın, deyil Hacı, necəsən? Uyyy Qoş, bu nədir? Şapalaq altıdır bu maşın sizin üçün, bəyə Gələn vurur, gedən vurur, qaqaş Vaaaq İmkan verməyəcəklərə, qaqaş, məhləmizdə sürdü Ah, bu maşın sürmək istəyir, qaqaş Bəh! Ay, ay, ay. Getdi ye, ha? Səni yanasan, bala. Yanasan. Nəsə. Nəsə, uşaqlar? Qaldıram, bala. Yanasan. Qatma. Olmuyor, sözü qaç. Üstü də qəşəyə daxı. Geçer patlayıca va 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 Bunu da biraz yukarıdan izleyek Qasını
bir çatımın ya. Laksın, etik etik. Los Santos'u gezer ve sağ olacak bu video helalde gezer olsun. Başka maşınlar hakkında da biraz video çekmeye veyahut da neler eləmək ideyalar verin. Onun üstünde işleyeyim. Mən yeniliklere açıq adamım. Teleport olmadım ama bir yoldan geldim, oradan canımı kurtardım geldim. Dedim biraz da burada gezer. İki teker kalkmır, kalkmasın da böyle bir buralıqda sürer. Damımız sağ olsun esas. Bu da təsəlli edici sözlərdir də. Yolun bilən varsa daha da belki də ayarları daha çox artırmalıyım. Amma bu ayara qalxmalıydım. Mən bunu qaldırmışdım belə bir. Səhv hatırlamıram ki mən bunu iki dəfə qaldırmışdım nəsə. Aha, qəşəng. Getdi. Gedək bir yana təkrar. Çox ləzzətli tüstü buraxdı. Bunu bir dənə gecə ay deyir amma nə unutmuşam əmə. Dillənmirsiniz abi, bir dənə gecə. Gecə ləzzət əli, necə ləzzət əli. Bir dənə gecə. Oy. Üf, gecə də bir başqa gözəldir, ha bu gözəl. Gecə də özüdür. Los Santos küçələrində 36 koza. Mandalin, buradan da fəhrət adına salam. Canavarı ilə Los Santos'dayım. Satıb ama yenə də haqlıq o tanıdırdı. Mən onun sayısı tanıdım. Tabii belki ondan qabaq da eləyən olub ama. Mən yani bağışda kardeşim. Canavarı vurduq. Neyse. Uşaqlar gedək. Mən sizləri kəsib çıxardacağam. Biraz səssiz qalıram. Danışa bilmirəm. Yenə də deyirəm də biraz. Məsələn, görürsüz beləsin diqqətim yayılır. Dırıram, tökürəm. Holy shit. Görüşdür inşallah bu ingilis dilində bilmirəm. İngiliz dilim çox güclüdür. Üf, bir dənə sağa baxmağa zəll elədim canım. Nədir? Ha nə vurursan mənə? Ha onu vurur ya. Ha ölü bir o yetimi nəyə vurursan? Mənim damı düşməyədən onu vur. Dayday nə oldu belə hətlə ver. Amerikan sıfı daydayları çağırsın. Ayak işte ne diye haşüvenli eleme. Amerikan kız. Polisler bir başka değil. Polisler yok, millet başka. Kırırlar adam az kalır. Etti. Deniz kırağına bir dence de. 36 milyon rafara. Dəymə də, dəymə. Şoför deyilsən, pravanı hardan almışsan sən? Hə? Pravan verəndə nə dedilər sən? Dedilər hardan, oy da, buradan yol yoxdur axı. Oy, heç nə, qayda var ya. Gedək arxadan, oradan soldan düşərik. Çünki buranı əzbərləmişəm, başım belə yaxşı tanımıram. Oyunda demiyorum, real hayatta değilim. Bakın böyle fanım dedi. Ay ben senin yalanın. Değme mene. Ay seni yan. Tökül bala. Bir Yusuf o tarafa parda. Görürsen TL 35 kraska bile 36'mız var. Çektik.
Hı. Gedək. Ayda oradan da girə bilərdi dəniz qırağına. Neyse, gedək qabaqdan bir yol tapaq sağda. Aha, de buradan, buradan. Aha. Girək buradan. Yaşa. Land of Fire Azərbaycan. Azərbaycan bayrağlarını da yerləşdir. Mənə sevir. Admin heyəti təşəkkürlər. Nə olub bacı, tək qalmışsan. Heçim yaxın durun. Bir dən buna bax. Bir dən buna bax. Fikrimizi yayındırırlar, ha qardaşım. Qoşdu, qoxdu. Qoxma bacı. Hə uşaqlar, bu videonu da burada bitirək. Işıqlandırdım ki, biraz buranın qrafiklərinə, bu gözəlliklərini də görəsiz. Ofis atdı, süper etdi. Oynamağa dəyər. Aha, hə, bugün bu oyun videoluq, oyunluq edəcəkdim. Videoluq, sağ olun. Təşəkkür edirəm izlədiyiniz üçün. Like eləməyinizi, abunə olmağınızı. TikTok'dan, Instagram'dan və Twitch'dən də takip edərsəz sevinərəm. TikTok'da demək olar ki, hər gün canlı yayın olur. YouTube'da da ki, bacardığım qədər 2 gündən bir, 3 gündən bir videodur. Ama bacardığım qədər eləyəcəm 2 gündən bir ya 1 gündən bir. Çox uzun müddətdə olmağını istəmirəm. Bacardığım qədər. İzlədiyiniz üçün təşəkkür edirəm bir daha. Öpürəm hər birinizi. Var olun. Gələn videolarda görüşənə dək.